Moskvada yarımçıq qoyduğu təhsilini başa vuraraq Azərbaycan Dövlət Konservatoriyasında müəllim işləməyə başlayır. Həmin il Gözəl Hacıyevlə birlikdə yazdığı Vətən operasına görə Səsiri Dövlət mükafatına layiqdir. 1948-ci ildə Leyli və Məcnun simfonik poeması isə ona Azərbaycan Dövlət mükafatını qazandırır. Qara Qarayev 1949-cu ildə Azərbaycan Dövlət Konservatoriyasının direktoru təyin olunur. 1952-ci ildə isə Azərbaycan Bəstəkənbar İttifadı İdarə Heyətinin sədri seçilir. 1955-1976-cı illərdə 4-cü, 9-cu çağırış sesləri ali sələflərinin deputatı olur. 1959-cu ildə seslərin xalq artisti adını alır və Azərbaycan Elmlər Akademiyasının akademisi seçilir. 1978-ci ildə ona Sosialist Əməyi Vətənpaşı adı verir. Görkəmli bəstəkarı Cənubi Afrika yazıcısı Peter Abrahamsın romanı əsasında yazdığı Hüzrunlu Yollarla baletini Mansur Dövrün olduqca aktual bir mövzusuna eski ailə seçilmiş və müstəmləkə xalqlarının azadlıq uğrunda mübarizəsinə həsr edir. Fransız yazıcısı André Barbusun əsəri əsasında Zəriflik Mono operasının Puşkinin şeirlərinə bəstələdiyi Mən sizi sevirdim və Gürcüstan təpələrində romanslarının Gönül mahnısı, Səadət mahnısı kantatalarının mənimdir. Qara Qarayev Azərbaycan musiqisi üçün yeni olan musiqi janrına da müraciət edir. Fransız dramaturqu Rostonun Cyrano de Bergerac komediyası əsasında Çılğın Qaskonyalı musiqisini yazır. Kinonun xarakter itibarı ilə böyük müasir bəstəkarlıq məktəbi adlandıran Qarayev bu janrda da məhsuldar işləyir. Klassikaya çevrilən sənət nümunələri yaradır. Leyli və Məcnun, tarixin ibrət dərsi, uzaq sahillərdə, bir məhəlləli iki oğlan, dənizi fəth edənlər, qızıl eşəbon, Xəzər bekçiləri haqqında povest və digər kontrivlərə Nikbin Faciə, Antonio və Kleopatra tamaşalarına yazdığı musiqilər onun yaradıcılığının parlaq səhifələrindəndir. Qara Qarayevin ən məşhur əsərləri operaları, Vətən, Zəriflik, baletləri, Yeddi Gözəl, Hüdrümlü Yollarla, vokal simfonik əsərləri, Könül nəğməsi, kantata, Səadət nəğməsi, kantata, kamera, vokal əsərləri, fortepiano və səs üçün Puşkinin şeirlərinə romanslar, orkestr üçün əsərləri, Leyli və Məcnun, simfonik poeması, Yeddi Gözəl, simfonik süitası, Don Kihot, simfonik radiyoları. Qara Qarayev 1982-ci il mayın 13-də Moskva şəhərində vəfat edir. Bakıda Təxri Abanda dəfn olunur. Tarixi yol haqqında mən qeyd etdiyim kimi bu 6-7 dəqiqəlik bu slaytdə təbii ki, bu dahi insanın həyat və yaradıcılığını işıqlandırmaq çox çətin məsələdir. İcazənizlə mən Sərdar müəllimi də salamlayım. Xoş gəlmisiniz. Çox məmnun olduq sizin də gəlməyinizdən. Sərdar müəllim Bəstəkarlar İttifaqının deməli katibi, əməkdar mədəniyyət işçisi Zeyr Azbəyli. Zeyr Azbəyli Yer Muzeyinin direktoru da bir daha salamlayıram, hoş gördük deyirəm. İndi də icazənizlə bir sözü verim. Əməkdar İncəsənət xadimi, sənət şünaslıq üzrə professor Elnara xanım Dadaşova. Buyurun Elnara xanım. Hər birinizi salamlayıram. Və bu günləri böyük bir fərəh hissi ilə ürək dolusu deyə bilərəm ki, o 48 nəfər ki, Qarayevin sinfində oxuyub, onlardan biri də mənim. 40-ı oğlan, 8-i qız. Bir ailə. Təbii ki, Qarayevin tələbələri daha çox ola bilərdi. Amma ömür vəfa etmir. Çünki o çılgınlıqla ki, Qarayev yaşayırdı, o çılgınlıqla ki, o hər bir məsələyə ürək yanğısı ilə yanaşırdı. Təbii onun ürəyi dözməyəcəkdir. Həm də ki, hər bir şeyi çox dahiyyənə intellektindən keçirərək, özünün o
ürək tellərindən, sarsılan ürək tellərindən keçirərək bu insan heç bir məsələyə səthi yanaşmır. Çünki həməşə sinifdə də söyləyirdi ki, mədəniyyətsizlik, savadsızlıq, işə laqeyd münasibət mənim ən arzu olunmayan, insanda görmək istəmədiyim keyfiyyətlərdir ki, onları sizlərdə də görmək istəmirəm və ümumiyyətlə Azərbaycan xalqında mən onları görmək istəmirəm. Bu təbiidir, o Üzeyir bəyin yetirməsidir. Ardınca da Leningraddan Moskvaya köçən Şostakoviç ona dərs deyəndə həmən estafeti davam etdirdi. Və biz doğrudan xoşbaxt insanlarıq ki, belə bir dahinin sinifində oxumuşuq, təhsil almışıq. Hər dərsimiz bir sınav idi. Bəzilərimiz ona imtihan kimi də baxırdı. Bu, həqiqətən də belədir. Bir anlığa düşünün, musiqini gətirib Qarayev kimi dahiyə göstərirsin. O nə deyəcək? Hansı münasibətdə olacaq? O, sənə qəfil sual verə biləcək. Hansı əsəri oxuyursan? Mütaliyyəsi o qədər zəngin idi ki, biz utanırdıq hansısa yeni bir kitab, ya hansısa bir ədəbi yenilik, yoxsa ümumiyyətlə klassiklərin yazılarından bir xəbər olsaydı. Biz çox utanardıq, əgər belə bir şey olsaydı və mütaliyyəni onu qədər təbii ki, edə bilməzdik. Buna imkanımız da yox idi. Mən bu gün də çox təəccüblə sual verirəm özümə. O nə vaxt vaxt tapırdı? O qədər böyük bir arealda olan əsərləri. Sadəcə oxumaq yox, daxilindən keçirtmək, analitik şuuru ilə onlara qiymət vermək. Bir gün onun evində dərs keçərkən sual verdi mənə, nə oxuyursan? Dedim, Homer'in İlyada və Odisseyasını. Gözləri gülümsədi, eynəyinin altından onun qəribə bir baxışları var idi. Çox belə işıqlı qığılcımlar. Və sual elədim mənə, yəqin ki, çox xoşun gəlir. Mən isə sözü düz deyən, dedim ki, fabuladan xoşum gəlir, amma dilindən yox. Birdən elə bir ki, günəşin üzərinə bir kölgə düşdü, qapandı. Dərsimizi keçdik, lazım olanları dedi və dərsin sonunda bir də mənə sual verdi. Axı, nədən sənin xoşuna gəlmir o əsər? Axı, o sənin xoşuna gəlməlidir. Yəni, mən başa düşdüm ki, bu insan hətta verdiyi suala qarşı da, o insanın verdiyi cavabına qarşı da o qədər diqqətlidir. O müəllimlik, alilik səviyyəsini mən bu günləri görmürəm müəllimlərimizdə. Heç kim inciməsin, mən özüm də müəlliməm. Amma o səviyyə çıxmaq mümkünsüzdür. Gərək doğrudan dahi olasan, hər mənada dahi olasan. Təkcə bir dahi bəstəkar yox. Sənin daxiliyin, sənin intellektində, sənin daxiliyin, sənin mənəviyyatında, kübarlığında, ziyalılığında və nələrdə. Mənə elə gəlir ki, bu günləri Təhsil Nazirliyi Qarayev pedagogikasına o qədər dərin diqqət yetirməlidir və onu biz aşılamalıyıq Azərbaycan mühitində. Çünki bizim Üzeyir bəy kimi də müəllimimiz olub. Onun haqqında da mənə Ədilə xanım, onun tələbəsi, hər dərsdə danışarkən mən elə bir ki, Üzeyir bəyi görmüşdüm. Yəni, o ənənələri daşıyan da, Üzeyir bəyimizin ənənələrini daşıyan da qara müəllimimiz olub. Və biz, obrazlı desək, onun şinelindən çıxan tələbələr bu günləri üzdəniraq müəllim hərəkətlərini görəndə çox əsəbləşir. Mənə elə gəlir, bizim uşaqlar o qədər fitrən, anadan gəlmə, təchiz olunmuş gəlirlər bu dünyaya ki, onlarla münasibətdə çox həssas olmaq lazımdır. Onlara düzgün istiqamət vermək lazımdır. Və o düzgün istiqamət olanda 20-ci əsrdə özünüz gördünüz necə püskürdü. Kimlər gəlmədi? Alimlər, şairlər, musiqiçilər, Qarayevimiz sözü ilə desək, bir nəsil bir neçə epoxanı yaşadı. Bu, Azərbaycan mühitində mümkün oldu. Yəni, bu günləri təhsildə
Qarayev kimi insanların olması, təbii Qarayev olmaq çox çətindir. No, heç olmasa onun ənənələrinə sadiq qalmaq. Mənə elə gəlir, bizə hava kimi, su kimi lazımdır. Ona görə biz, məsələn, onun dərslərində o deputat idi həm də. Onun yanına çox adamlar gəlirdi. Adi insanlar da gəlirdi, alimlər də gəlirdi, həmkarları da gəlirdi, hərə öz dərdi ilə gəlirdi. Həmkarı əsər gətirib göstərirdi. Pis əsər olanda o qədər alicənab ona hər bir şey haqqında deyirdi. Sonda isə o gedəndən sonra bizə ki, bizdə yanlış təsəvvür yaranmasın ki, belə əsər yazmalı olar, deyərdi ki, bu sizə həmən janrda əsəri necə yazmamaq nümunəsidir. Qutardı getdi, ondan artıq söz deyilmirdi. Alim gətirib bir maraqlı əsər göstərəndə Məhəmməd Salih müəllim gətirmişdi. Çox maraqlı bir əsərinin yazısını gətirmişdi. Çox diqqətlə oxudu. Bizim gözümüzün qabağında olmuş hadisədir bu. Və tərifi yerə göyə sığmırdı. Çox sevinirdi, uşaq kimi sevinirdi ki, Azərbaycanda belə alimlərimiz var, Üzeyir bəyin yolunu davam elətdirirlər. Yaxud sadəcə bir seçicisi gəlsəydi, bloknotu var idi. Mütləq ora yazırdı onun dərdlərini və ötəri baxmırdı buna. Tam o məsələni həll eləyincə, insanlar da ona inanırdı və gəlirdilər. Gəlin etiraf edək, biz günləri bir seçici kimi çoxmu insanın yanına belə gedə bilirik və çoxmu bizim məsələləri onlar həll edirlər. Əhsuslar bəlkə barmağla sayılası belə insanlar. Bu həqiqətdir, gəlin bunu etiraf edək. Amma bu bizə bir vətəndaşlıq pozisiyasını aşıladı, bizi tərbiyə elədi. Bu günləri mən nələrdənsə narazı olaraq mübarizlik göstərirəmsə bu Qarayev nənəsi. Sərdar müəllim daha yaxşı bilir, bizim mühitdə bəzi məqamlar olur ki, mübarizlik göstərmək lazım gəlir. Biz geri çəkilmirik, çünki Qarayev geri çəkilmirdi. Heç bir zaman. Və bir xasiyyətə deyim, vaxtınızı çox almayın, amma bu çox maraqlıdır. Qarayev çox vaxtını belə-belə işlərə sərf eləyib. Yəni, müəllimlik, deputatlıq, Dəstəkarlar İttifaqının sədri kimi çox işlər görüb. Onu xaricdə canla başla qəbul edirdilər, çünki o dünyavi bir sənətkardır. Biz bu sözdən nədənsə qorxuruq, biz dahi sözünü şamil etmirik. Dahiyə dahi deyərlər. Görkəmlilər çoxdur. Dahi dahidir və o hər mənada dahidir. Bu insan vaxtının çoxunu belə işlərə sərf edirdi və biz ürək ağrısı ilə həmişə düşünürdük ki, axı o bizə ayırdığı vaxtı əsərlərinə ayıra bilər. Bu daha çox səmərə verə bilər. O isə bunu daxilən hiss edirdisə də bizə həmişə deyirdi ki, mən belə düşünürəm ki, mənim pedaqoji fəaliyyətimdə, mənim yaradıcılığımın bir hissəsidir. Mənim bir vətəndaş kimi fəaliyyətimdə mənim yaradıcılığımın bir hissəsidir. Həmişə deyirdi ki, sosioloji araşdırmalar aparmaq lazımdır ki, insanlara hansı musiqi lazımdır? Bugün onlar nə ilə yaşayırlar? Nəyi görmək istəyirlər? Hər dəsə biz 30% bəlkə də potensialını o həyata keçirə bildi. Və bir günləri oğlu ona sual verəndə, onun oğlundan da mən dərs almışam, o orkestrovka dərslərini keçirdi. Və biz tamasda olanda çox vaxtı Qarayevlə danışardıq və bir günləri oğlu ona sual verir. Ata, bax bu qədər sənin mükafatların var, medallar, mükafatlar, fəhri adlar. Nəvə lazımdır bunlar hamısı? Bax, bu sənin vaxtı aparır. Ata çox müdrikyanə dedi, əgər mən başqa ölkədə yaşasaydım, bunlar mənə lazım olmazdı. Amma bu mühitdə bunlar ona görə mənə lazımdır ki, mən sizin arxanızda bir möhkəm dayaq kimi dura bilim və siz sakit yaşaya bilərsiniz. Və biz də oradan sakit yaşayırdıq, çünki biz Qarayevin tələbələri və eyni zamanda balalarıydıq. Çox illər sonra bir məsələ ilə bağlı Nazirlər Kabinetində bizim hörmətli Elçin müəllimə mən bir kəlmə söz deyəndə ki, mən Qarayevin tələbəsiyəm, dedi ki, problem yoxdur, hər şey həll olunacaq. Yəni, onun adı bugün də bizim üstümüzdə olarkən biz sanki böyük bir
himayənin altındayıq. Bunu dərk eləmək lazımdır. Azərbaycan üçün Üzeyir bəy kimi, Qarayev kimi insanlar bu gün daha çox lazımdır. Biz onların qədrini əfsus ki, hələ bilmirik. Təşəkkür edirəm ki, bunu təşkil edəz bu günləri ürək sözlərimizdə Üzeyir Qarayev haqqında günlərlə danışmaq olar. Vaxtınızı çox almaq istəyirəm. Xoşdur, təşəkkür edirəm. Bilmədiklərimizi dedik sizdən. İndi icazə verin, sözü verin mən. Sərdar mənə bizim üçün çox maraqlı olar, çox həzlə sizin də bu yövrəyilə bağlı. Çox sağ olun. Dəyərli fikirlərimizi eşidək. Hürmət etdiniz, qiymət verir kağıdınızın. Ancaq Elnara xanımın fikirləri ən doğru, ən düzgün idi. Çünki Elnara xanım Qara Qarayevin birbaşa tələbəsi və uzun illər onu yaxından müşahidə edən bir insan olur. Əlbəttə Qara Qarayevin adı musiqiyə qədər qoyan hər bir insan üçün müqəddəs bir adı idi. Bir halda ki, musiqiçi, yeniyetmə musiqiçi biraz da arzularını böyüdür, bəstəkarlıq olma xəyalına düşür. Deməli, Qarayev onun xəyallarında ən birinci insan olur və artıq musiqi texnikumunda oxuyanda ki, mən bəstəkarlıq təcrübələrimi eləyirdim, əlbəttə mənim ən böyük arzum o idi ki, mən Qara Qarayevin sinifində oxuyum, ondan dərslər alım, onun necə deyim, bütün hərəkətlərini, onun neysə də, onda nə varsa, biz onu yaxından görüb müşahidə edək, mümkün qədər mənimsəyək. Lakin 1977-ci ildə mən konservatoriya daxil olanda artıq Qara Qarayev xəstə idi və uzun illərdir ki, Moskvada yaşayırdı. Bilirsiniz, Qara Qarayevin ömrü uzun olmayıb, cəmi 64 il yaşayıb, lakin bu 64 ilin də biləsiniz ki, çox illərini Qara Qarayev xəstə yatıb, hətta o dərəcədə ki, müəllimlik etməyə belə onun artıq sağlamlığı çatmırdı. Həmin o, mən dediyim, daxil olduğumuz illər Qara Qarayev Moskvada müalicə alırdı, lakin 78-ci ildə 60 illik yubileyi olanda Qarayev gəldi. Və bir neçə ay dərs apardı və mən mütləq o dərslərdə iştirak etdim. Baxmayaraq ki, mənim müəllimim başqa idi. Lakin Qara Qarayevi görmək, onun sözlərini eşitmək bizim ən böyük arzumuz idi. Və onda mən doğrudan da Qara Qarayev müşahidə edəndir, dedim, Qara Qarayevə sosialist əmək qəhrəmanı veriblər. Bu, bəlkə də azır onun tələbələrinin hamısına sosialist əmək qəhrəmanı vermək lazımdır ki, bu qədər informasiya, bu qədər biliklə hər gün üzləşiblər. Yəni, indi Elnarı xanım da toxundu. Hərdən biz ziyalı sözü deyirik. Ziyalı sözü indi axır son 20 ildə demək olar ki, yox dərəcəsindədir. Və Qara Qarayevin timsalında əsil ziyalı obrazını biz görürük. Ziyalılıq bilirsiniz nə böyük villalarla əmələ gəlir, nə böyük xarici universitetdə oxuyurlar, kimi Londonda filan, ancaq yenə də ziyalı deyirlər və yaxud bilmirəm hansı dəbdəbə, hansı vəzifə tuturlar, hansı məmurluq, yenə də olmur. Ziyalılıq tamam başqa bir şeydir ki, onu ancaq Qara Qarayevin simasına baxanda, onun sözlərini eşidəndə tam əmin olurdu ki, bir tamam bir başqa aləmdən, tamam başqa bir planetdən gələn bir insan kimidir. Yəni, bir nümunə kimi də nəyə can atmaq olar, necə öyrənmək olar. Qara Qarayev haqqında danışmaq lazımdır bu günlüyə. Çünki biz tariximizi unutmayaq, biz yenidən arzu etməyi bacaraq, biz yenidən gözəlliyə, böyüklüyə, ziyalılığa meyl edək. Çünki olduqca məhdudlaşıb ziyalı anlayışı hamımızda. Və ancaq bununla belə, iki gün bundan öncə Qarayevin yubiley konsertinə dinləyərkən, tamaşa edərkən və bir daha əmin oldum ki, dünyanın ən nadir bəstəkarlarından biri Qara Qarayev. İndi bir anlıq təsəvvür edin Qara Qarayevin o məşhur musiqilərini biz eşitmişik. Məşhur olmayan musiqiləri, yəni haradakı o yüksək profesional musiqilər, musiqiçilər üçündür. Bunlar olmasa dünya musiqisi nə qədər kasıb olardı? Azərbaycan musiqisi nə qədər kasıb olardı? Qara Qarayev dahi Üzeyir Beydən estafet aldı. Əgər Üzeyir Bey Azərbaycan xalqının oğlu olaraq şərq dünyasını, şərq poeziyasını, şərq fəlsəfəsini, şərq estetikasını Azərbaycan musiqisinə gətirmişdir,
Qara Qarayev dünyanın o biri tərəfini, qərb fəlsəfəsini, qərb estetikasını, qərb dünya mədəniyyətini, ədəbiyyatını özündə ehtiva edib Azərbaycan xalqına yaxın etdi, doğma etdi. Bayaq belə mən iradımı dedim dostum Tofiq müəllimə, Qara Qarayevin əsərlərinin və yaxud əsərlərinin bədii müəllifini, ədəbi müəlliflərinin adı Peter Abrahamson adını diz çəkin birində oxuyan görünür. İllərcə o artıq Peter Abrahamson adını heç yerdə eşitməyib. Edmond de Rostand'ın adını eşitməyib, Cyrano de Bergerac'ın adını eşitməyib. Yəni görün, bugün televiziyada işləyən jurnalistlərin səviyyəsi nə qədər aşağıdır. Onlar dünya ədəbiyyatını, dünya ədəbiyyat qəhrəmanlarını bilmirlər, ancaq sab onlar ola bizi daha yüksək məqamda oturacaqlar. Elə bu cürdə Azərbaycan xalqını, gəncləri tərbiyə edəcəklər və görün, hansı səviyyəyə biz gedib çatacaq. Və bunları əlbəttə Qara Qarayev görsəydi, ən yüksək səviyyədə öz barışmaz mövqeyini göstərəcəkdi. Bugün Qarayev bizim üçün bir obrazdır. Bugün Qarayev bizim üçün bir elə nümunədir ki, ondan bir anda vaz keçmək olmaz. Bir anda onu unutmaq olmaz. Heç olmasa ona görə ki, nəyəsə can atmağa bir yaxın şəxsiyyət var ki, onun vasitəsilə təkcə Qarayevin yaradıcılığına biz tamasda olanda, yaradıcılığında onun öyrəndikcə biz Cervantesin Don Quixotunu da bilirik. İspan ümumiyyətlə belə yanaşmırdı. Cervantes əgər mirad, deməli bütün İspaniyanın xalq ənənələrini, xalq musiqisini, hamısını, əgər Fransız Edmond Rostand'ın adını çəkdi, deməli Fransa mədəniyyətini bilir. Shakespeare əgər musiqi yazırdısa, Moskva, Leningrad teatrları üçün Shakespeare'i nə dərəcədə və bütün bunları elə belə yox. Ən incə nöqtələrinə qədər mənimsəyib. İmran Qasımov, böyük yazışımız İmran Qasımovun bir xatirəsi var ki, bir dəfə mən xəstə idim, ya Qara Qarayev məndən bir kitab götürdü. Hemingway'in kitabını. Və müəyyən vaxt ötdü, Qara Qarayev xəstə idi. Sonra mən ona baş çəkəndə kitabı soruşdum, o mənə qaytardı. Və mən kitabı açanda görün, oxucu necə olurmuş. Bəlkə də bu kitabxanada elə yeri var. Qara Qarayev bütün səhifələri Hemingway'in qəhrəmanlarının hərəkətlərini, fikirlərini təhlil edərək kənarda yazmış. İmran Qasımov baxmayaraq özü böyük yazıcı idi, dramaturq idi, filmlərin ssenari müəllifi idi və heyrətdə qalmışdı Qara Qarayev bir ədəbi tənqidçi kimi, filosof kimi necə Hemingway'i incələdi ki, bunu heç bir Azərbaycan yazıçısı edə bilmir. Ümumiyyətlə, Qara Qarayevin adı təkcə Azərbaycan üçün məzizdir. Bir dəfə Şostakoviç haqqında Kirgiz yazıçısı Çingiz Aytmatovun bir xatirəsini oxuyurdu. Şostakoviç ömrünün sonlarında mənimlə dostlaşmışdı və məni bir gün evinə dəvət etdi ki, son kvartetimi evdə premierasında edəcəyim. Yəni kvartet 4 nəfər üçün yazılmış bir musiqidir, ona qulaq asın. Mən onun evinə gələndə gördüm, onun həyat yoldaşıdır və Qara Qarayev. Və Şostakoviç demə, ömrünün sonunda yazdığı əsərləri həmişə Qara Qarayevi dəvət edir ki, Qara Qarayev qiymət verir. Və bizim bir qocaman bəstəkarımız var idi, uzun illər konservatoriyada dərs demişdi, Asaf Zeynallarla Musiqi Texnikumun direktor olmuşdu onun, Mithət Əhmədov. O Leningradda bitirmişdi. Hasında ki, Şostakoviç hansı müəllimdə oxumuşdursa, Mithət Əhmədov da həmin müəllimdə oxumuşdu. Və o Moskva musiqi həyatı ilə, Leningrad musiqi həyatı ilə çox bağlı idi. Və o mənə bir dəfə demişdi, Sərdar, bu Qara Qarayev Rus bəstəkarları növbəyə dayanırdı ki, musiqini göstərsinlər. İndi Elnara xanım təsdiq edər özü bizim hörmətli bəstəkarımızdır. Bəstəkar yeni əsər yazanda heç vaxt əmin olmur ki, bu yaxşıdır. Yəni necə ola bilsin ki, onun hələ beyni necə isti fikirlər nədir, orada olan kəmkəsiri bəlkə görmür. Ona görə bir hansı soyuq mühakimiyə, düzgün mühakimiyə malik olan insana möhtacdır. Və hər adama da göstərmək olmaz, bəlkə göstərdiyin adam elə ola bilər ki, səndən də bəddər heç onun izah edə bilməsin. Ancaq ona görə Moskvanın ən böyük, ən adlı sandığı ordenli bəstəkarları Qara Qarayeva musiqi göstərdilər ki, Qara Qarayeva onların kəmkəsini desin, ondan sonra çıxartsınlar onları, səsləndirsən televiziya, radio, konsert salonları.
Yəni Qarayevin görünən tərəfləri başqadır, görünməyən tərəfləri onun haqqında bizə daha çox söz deyir, onun böyüklüyü haqqında. Və mən bu gün çox xoşbəxtəm, çox minnətdaram sizə bu gözəl tədbiri bu gün və bir daha qeyd eləyirəm. Altındakı ziyalı, Qara Qarayevi ziyalı kimi təqdim edək və eləcə də gənclərimizə sonra eşitsinlər bunları. Qara Qarayev zamanında da gənclərin qəhrəmanı idi, ziyalı idi. Geri gələcəkdə də bu mütləq olsun. Çünki əgər xalqımız, gənclərimiz inkişaf etmək istəyirlərsə, inkişaf yolunu tutmaq istəyirlərsə, başqa yol yoxdur. Kafasında bir şey olmayan, işi olmayan insan elə bir milyarda olsa da kölədir ki, kölə. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm Səbrəm hanım. Tam səmimi deyim ki, istər Elnara xanım, istər sizin. İnanın ki, mən saatlarla sizə hər ikinizin bu maraqlı çıxışlarınıza qulaqsam, mən yorulmaram. Həqiqətən də çox maraqlı faktlara toxundunuz. Onun üçün təşəkkür edirəm sizə. İndi çalışacağım ki, vaxtınızı çox almayayım. Mən tədbirimizin əvvəlində qeyd etdim ki, bugün bilirsiniz ki, Bakı şəhər olsun, Respublikamızın bütün bölgələrində bax bu Qara Qarayevlə bağlı deməli, tədbirlər keçirilir. Bugün kifayət qədər bizim daima belə deyək də tədbirlərimizin iştirakçısı olan qonaqlarımız deyim, dostlarımız deyim, kifayət qədər insanlar mənə zəif vurdular, hüzraqlı ilə Tahir müəllim, bəs üzrlü hesab edin ki, bir bu tədbirdə iştirak edə bilmədik. Sağ olsun Tahir müəllim də, biz bilirsiniz, bu mövzuya aid olmasa da, qismət olsa, Allah qoysa, hamımızın dəstəyi ilə, hamımızın belə deyək, necə deyək, aprelin biri bilirsiniz, aprel, yəni prezident seçkisi var və o nöqtəyi nəzərdən bizdə də həmişə burada seçki məntəqəsi olur. Hətta dünən gə düzdür, bizim tədbirimizə mani olmadılar, olma fikirləri də yoxdur. Ona görə də biz bəzi, belə deyək, elə tədbirlərimiz oldu ki, planlaşdırdığımız səviyyədə alınmadı. Məsələn, tutaq ki, 10 gün bundan sonra planlaşdırdığımız tədbir məcbur olduq ki, biraz, belə deyək, qabağa çəkək. İndi icazənizlə bugün bizim məclisimizdə çox hörmət bəslədiyim, çox dəyərli bir xanım, həm şairə, həm Azərtazın xüsusi müxbiri Zərəngiz xanıma söz verim. Buyurun Zərəngiz xanım. Mən inanıram ki, Zərəngiz xanım bəlkə də bundan da vacib işlərini bir kənara qoyub və bizim bu tədbirə gəlib. Ona görə də əvvəlcədən sizə təşəkkür edirəm. Çox sağ olun. Mən sizə təşəkkür edirəm hər şeydən əvvəl ki, siz Azərbaycanda elə bir ictimai məsələ, elə bir əlamətdar gün, elə bir hadisə, ədəbi, bədii hadisə olmuyor ki, ədəbiyyat və incəsənət aləmində Tahir müəllim, bax bu müqəddəs ocaqda, özü də müqəddəs bir adamın, insanın, bizim böyük dramaturgumuzun Cəfər Cabbarovun adını daşıyır. Həqiqətən də elə bir onun varisi bu insan. Azərbaycan mədəniyyətinə, Azərbaycan kinosuna, Azərbaycan musiqisinə və incəsənətinə həmişə diqqət var, qarağı göstərmişsiniz. Bəlkə də mən göydəki ulduzun sayı sizin tədbirlərdə iştirak eləmişəm və bunu özümə mənə borc bilirəm. Çox sağ olun. Bugün biz elə bir insanın işığına yığışmışıq ki, o təkcə Azərbaycanımızın yox, bütün yaxın şərqdə, demək olar ki, dünyada tanınan, bizə fəxr gətirən, təkcə Azərbaycanın Türk dünyasının yox, müsəlman aləminə fəxr gətirən, bizim hünərlə deyə biləcəyimiz bir adamdır ki, yəni dünya təkcə Avropanın yox, həm də Azərbaycanın bağrından qopan ziyalı oğulları baş əyməli. Onlardan biri və birincilərindən biri Elnar Qaraqarayevdir ki, o müsəlman şərqində ən böyük bəstəkarlardan biri, Üzeyir bəyin ənənəsini davam etdirən böyük bir yerə çıxır. Təsadüfü deyir ki, o həm Azərbaycan xalqının, həm SSR-nin xalq artıq olub, həm Azərbaycanın, həm SSR-nin əməkdar incəsənət xadimi olub, o SSR-i bəstəkarlar ittifaqının sədri olub, birbaşa müsəlman bir ölkənin oğlu Azərbaycandan gəlib 15 qardaş Respublika içərisində görür insanın musiqi avtoritetinin nə dərəcədə uca olub, yüksək olub. Bizim
baş ucalığımız yox. Bütün SSR-nin baş ucalığı olub ki, onu SSR bəstəkarlarının sədri qoymuşdular. Ömrünün axırlarında o bu böyük vəzifəni icra eləmişdi. Və mən onun əsərlərini demirəm, onun Yıldırımlı Yollarla baleti. Bəlkə də Azərbaycandan daha çox Fransala, Amerikala, böyük salonu Rusiyada, Moskvanın demək olar ki, bir çox şəhərlərində biz onu indi də yubiley ilə əlaqədə bizim spesikorlarının, xüsusi müxbirlərimiz onlar haqqında yazır ki, tutalım ki, Londonda Öldürümün Yollarla baleti qoyuldu, Qara Qarayevin xatirəsi anıldı. Bütün dünya bugün, nəinki Azərbaycan, bütün dünya bu dahi insanın, bu əzəmətli bəstəkarın xatirəsini anır. Və biz də bunu özümüzə borc bilirik. Bəlkə mən bu 3-4 gündə, bir gündə 3-4-5 belə müəssisədə, mədəniyyət ocağında biz onun xatirəsini anırıq. Bayaq Elnarə xanım da onu, Sərdar müəllim də onun yetirmələridir, sənətinin davamçıları. Mən indi onlar qədər onu tərənnüm eləyə bilmərəm, amma onu bilirəm ki, bir mədəniyyət sevər insan kimi, birbaşa bu işlə məşğul olan insan kimi, onu bilirəm ki, bu Tanrının bizə verdiyi fövqəl bəşər bir insandır. Yəni, bununla biz həmişə fəxr eləyə bilərik. Allah ona qəni-qəni rəhmət eləsin. Çünki danışmaq istəyənlər çoxdur. Onun bütün əsərləri, o bir fonemin musiqi xadimidir və onun bütün əsərləri bir məktəbdir. Musiqiçilərimiz üçün də, elə ədəbi, mədəni mühit üçün də o təbliğ olunası bir dahidir. Həqiqətən siz düz deyiniz, Elnarə xanım, mən sizinlə şərikəm ki, o dahi musiqiçidir. Yəni, bunu dünya sübut edir və sizə minnətdarım ki, çox onu unutmadınız. Mən hər tədbirlərə getdikcə deyib, Nəcəb Tahir müəllimə səs yoxdur. Nəcəb Sərdar müəllim getmişəm sizdə 2-3 dəfə ondan bağlı. Məsləkərə ətbarlar, nə bilim, hər yerdə deyib, görün Nəcəb Tahir müəllim, görün nə işi var ki, hələ bir şey yoxdur. Dünən zəng eləyəndə mən dedim ki, hə, bugün mən, biz qoy onu da yad edim ki, onu rüşşad olsun. Bugün bizim milli qəhrəmanımız Azərbaycan xalqının, həqiqətən bu da Türkün böyük bir oğludur. Türk dünyasının qəhrəmanıdır. Onun 30 yaşı olurdu. Bizim gözəl iki doğulumuz, milli qəhrəmanımızın mübarizə həsr olmuş kitabın təqdimatı idi saat 2-də. Mən onu müəllifdən üzr haqla elədim ki, bilirsiniz, mən bir tədbirdə də olacağım ki, və orada olmalı özümə borç bilirəm. Ən azı dahi insanın xatirəsinə ehtiram olaraq. Və sizə bir də təşəkkür edirəm bunu təşkil edəm. Sağ olun, sağ olun. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Təqdim etməyə ehtiyac yoxdur. Yəqin Tofu və Alizadan bugün bu qonaqlarımız deyim, tədbir iştirakçılar arasında tanınır belə bir insan yoxdur. Ona görə icazə mən söz verirəm Tofiq müəllimə. Tofiq müəllim birisi Dünya Azərbaycanı dərslərinin çözümlü sədridir. Hər halda. Hər kəsin tanıdığı və ehtiram dərslərdir. Bizə dəstək olur, həmişə tədbirimizdə iştirakçıdır. Təşkilatçıdır. Bəli. Hörmətli tədbir iştirakçıları, hamınızı salamlayırıq. İcazə verin Tahir müəllimin üzvədindən gələn qonaqları, Sərdar müəllim sizi, Elnarə xanım sizi, sizə təşəkkürümü, minnətdarımı bildirim ki, təbii ki, bu günlərdə bütün mədəniyyət sahəsində və hər yerdə Qara Qarayevlə bağlı tədbirlər keçirilir və siz vaxt tapıb gəldiyinizə görə doğrudan da bir çox sevindik, buna görə sizə minnətdarımızı bildirdik. Mən belə başa düşürəm ki, Sərdar müəllim, Azərbaycan 20-ci əsrin əvvəllərinin sonuna qədər ən qızıl dövrünü yaşayır. Əsrin əvvəlindən 90-cı illərə qədər mən deyərdim ki, elə bir dövr yaşayıb ki, çətin bir də biz o dövrə düşək. O dövrü yaşayaq. Təsadüf elə gətirmişdi ki, 82-ci ildə mən təsadüfəm Filarmoniya tərəfdən keçəndə gördüm ki, burada əkililər qoyulub. Çox adam var burada. Mən hiç ağlıma gəlməzdi ki, yəni kimsə dəfn olunur, dedim yəqin alimlərdən kimisə dəfn olunur. Birdən gördüm Heydər Əliyevin maşınları gəldi, o düşdü içəridən, girdi filarmoniyaya. Mən də gözlədim və çıxanda doğrudan da bildim ki, sən demə Qara Qarayev dəfn olunur. Və onda Heydər Əliyev öldürdü, filarmoniyadan çıxanda cənazə gedirdi, öndə Heydər Əliyev, yanında Niyazi və onda Niyazinin oğulluğu Ceyhun. Onlar düz
Axundov bağına gedənə qədər mən də bunlar əmərə getdik. Yəni, oradan artıq dəyişildi. Yəni, onu da bildim ki, böyük Azərbaycan dəstəkarı Qara Qarayev, yəni təntənəli surətdə yüksək səviyyədə dəfn olma mərasimi keçirilir. Sərdar müəllim də dedi, 64 yaşında həyatdan köçür. Üzeyir Hacıbəyli isə 63 yaşında. Mənə ərdən qəribə gəlir ki, niyə bizim böyük dahilərimiz çox qısa bir... Fikrət Əmirov 62 yaşında. 62 yaşında. Bəli. Qısa bir ömür yaşayırlar. Təsadüfi bir adamlar olur, görürsünüz ki, sər xoşluq eləyir, ney xoşluq eləyir, nə bilir, bu 80 il yaşayır. Amma belə dünya miqyaslı insanlar ömürləri çox qısa olur. Mənə elə gəlir ki, Elnarə xanım, bu insanlar ümumiyyətlə Allah tərəfindən seçilmiş insanlar olur. Allahın özünün qoyduğu genetik bir kod olur. Sən nə qədər yaşayacaqsan, nə qədər ömür sürəcəksən və nə qədər böyük işlər görəcəksən. Çünki ən böyük Azərbaycan həkimlərindən biri çox topçu baş orada. Böyük cərrahlarımız da çox qısa bir ömür yaşayırlar. Çox qısa bir ömür yaşayırlar. Amma hesablamana görə mindən çox cərrahiyə əməliyyat aparır. Amma bunun özünü əfən deyib, çox çox mən nəzər yetmişəm onların tariflərinə, onları müalicə edən insanlar tapılır. Çox qəribədir. Özlərinin mindən çox ən yüksək səviyyəli cərrahiyə əməliyyat aparırlar. Özlərinin müalicə edən olmur. Yəni belə bir insanın, siz də dediniz, xəstəliyi, Üzeyir Hacıbəylinin şəkərə tutulması, vəndən mənim dəqiq məlumat var onu keçmiş sizin direktor da deyirdi ki, onun müaciliyanda Asipyanıdır erməni, necə onu düzgün müaciliyəməmişdilər. Adına fikir verdinizmi Qara Qarayev? Bu ola bilərdi Səlim Əfəndiyev, Əhməd Vüsallı, amma ad seçiləndə dağlıların adı elə seçilir ki, bu tarixdə yaşayır. Mən ikinci Üzeyir Hacıbəyli adı eşitməmişəm. Üzeyir var, amma Hacıbəyli deyil. Fikrət Əmirov adında əmirli yox, Fikrət var, amma başqa adda, Babayevdir. Eyni zamanda Niyazi adında adam görməmişəm mən. Yəni, mənə elə gəlir ki, bu genetik olaraq Allah tərəfindən seçilmiş insanlar da bunlara ömür verilir, ad verilir və bunlar da tarix üçün, Azərbaycan mədəniyyətinin çox böyük işlər görürlər. Bir üç il bundan qabaq, Sərdar müəllim, yəqin ki, siz bilərsiniz. Bizim bir soydaşımız belə bir məlumat gətirmişdi Amerikadan ki, Amerikada, deməli, ermənilər belə bir operanın göstərilməsinə nail olub Elnarə xanım. Operanın adı belə idi. İlyas Gəncəvi Kara Karanyan 7 gözəl baletdi. Bütün Amerikalılar gedib ona baxıblar. Bizim orada yaşayan Azərbaycanlılar, o ziyalı olmayanlar, düşüncəsiz, heç kim də maraqlanmayıb ki, 7 gözəl kimin baletidir. Erməni üçün nəfər, bir dənə bir dirijor da vardı Almanya'da, Karanyan, Karayan. Yunan əsildir. Karayanus. Ama dediler, ama sonradan bizim səfirlik bu işe karışmıştı, neçə il bundan qabaq ki, axı bu erməni deyil, bu Qara Qarayevdir. Necə yani bu Karanyan ola bilər, Qara Qarayevdir. Yani əsər göstərilərindən sonra bizimkilər ayrıldılar, artıq gecədir. Yani mən onu deməkdə məqsədim odur ki, biz Azərbaycan mədəniyyətinin, bax bu gündə mənə elə gəlir ki, hələ də dünya miqyasında belə bir ahi və akademik səviyyədə olan bəstəkarı az tanıtmışım. Məsəl üçün, mən tərəfdarıyam ki, Narə xanım, Üzeyir Hacıbəylinin Leyli Məcnun operası bütün şərq dünyasında göstərilməli idi, məcburi surətdə. Çünki bu Leyli Məcnun əsən birinci Qureyşlilər tayfası ilə bağlıdır. Bu, İslam həmrəyliyi baxımından, Müsəlman dünyasının birliyi baxımından çox gözəl olardı ki, biz elə bilir ki, bütün sətirliklərə gedib məcbur eləyərdik ki, əsər Tunisdə göstərilsin, Səudiyyədə göstərilsin. Yəni, sizin üçün vaxtında yazılıb böyük bir dahimiz. Biz bunu elə burada saxlamanın, mənə elə gəlir ki, əsəri artıq 100-dən çox yaşı var, yəni göstərilir, amma çox təbliğ olunmalıdır. Ona görə də bax, belə bir sənətkarlarımızın, Elnarə xanımın dilindən eşitdi ki, bu insanlara, gənclərimizə nə qədər onun tövsiyəsi xidməti olub. Mən hərdən düşünürəm ki, niyə bu insanlara çox vəzifə verir Elnarə xanım? Çox vəzifə verilir, həddindən artıq. Birinci növbədə mən düşündüm ki, bunların maddi vəziyyəti yaxşı olsun ki, bunlar kimlərəsə kömək eləsin. Üzeyir Hacıbəylinin müəllim bizdən daha yaxşı bilər. Tələbələrə köməyi, axı buna da pul lazımdır ki, kiməsə kömək eləsin. 3-4 yerdən məvacib alandan sonra, bax, mən bilirəm ki, ayda çox yüksək səviyyədə məvacib olun. SSD deputatının yüksək məvacibi, o tələbələrinə də kömək eləyə bilər, başqalarını da kömək eləyə bilər. Eyni zamanda sizin kimi tələbə gələndə ki, mənim ev problemi var. Bilirsiniz, şəxsən mən öz alimimdən deyim ki, Ömər Ağayev adında bir qəhrəman var idi burada, sosialist əmək qəhrəman. Bizə evimizə atam üçün, atamla bir yetişdirdik. 5 otağı alırdı. Şəhər sovetinin deputatı girəndə ham ayağa dururdu ki, deputat gəlir. Şəhər soveti tanınmış adam deyildi. Amma bir sözlə ki, bu
müharibə qəhrəmanıdır, bu kişiyə ev verilməlidir. 5 otağı verdilər bizə, mənim yadımda gəlir, Allah ona rəhmət eləsin. Onun da əməllərindən böyüldü ki, bax sizin kimi insanlara, deniz qayğılar məsələsi də, hamıya da kömək eləmək imkanları olur. Mən belə başa düşürəm ki, 20-ci əsrin əvvəllərində, ikinci hissəsində böyük dahimiz Fikrət Əmirov, Niyazi, Kara Qarayevlər, bunlar olmasaydı Azərbaycan mədəniyyətini nədən danışmaq olardı? Mən sizə bir şey deyim ki, indi belə deyil, amma mənim gənclik illərim, Filarmoniya tərəfdən Sərdar müəllim, qapılar açıq olardı. Mən şəxsən həmişə keçəndə simfonik musiqilərə gedib qulaq asırdım. Qapıda bir bilmirəm milliyyəti nədir qadını, dəvət edirdi, Braşovası, Zəxədiki, gedib görürdüm Niyazinin əsərləri, Fikrət Əmirovun şur əsəri, başqa əsərlər çalınır, zalda cəmcə 10 nəfər var, amma çalırlar. Mən gedib qulaq asırdım, ona görə də mən o mədəniyyət sahədən, yəni yüksək musiqi zövqünün formalaşmasında bu insanların əsərlərinin böyük xidməti olur. Kaş indi yenə də filarmoniyada o konsertlər olub, tələbələri, məktəbləri pulsuz gətirərdilər ki, gəlin oturun, qulaq asın. Bu mədəniyyətdir. Hüseyin Cavid demişkən, yəni qılıncdan da kəsərdir. Mədəniyyət, mədəniyyət, mədəniyyət. Mən belə düşünürəm ki, yəni bugün Qarayevin tədbirləri, məsəl üçün ona həsr olunmuş tədbirlər bütün Azərbaycanda keçirilir. Amma yeni Azərbaycan nəsli, İstərdim ki, belə insanları unutmasın. Şəxsən siz və siz və sizlərlə bərabər 10 dəstəkar, 12 nəfər dəstəkar qalıb indi. Siz son magikansınız. Sizdən sonrası yox. Yeni nəsil dəstəkar yetişmir. Yetişməyəcəkdir, mən ilə gəlir. Bəlkə də o dövrün bir abı havası idi, hə, Elnara xanım. Gəldi, getdi. Üzeyir bəyin qoyduğu gəldi, getdi. 90-dan bu tərəfə artıq sizlərsiniz. Sizlərdən sonra yeni, əgər Eza Seyid Cahan deyirsə, mən dəstəkaram. Məsəl üçün, indi adama gülməli gəlir. Çünki sizlərdən sonra nə olacaq, mən bilmirəm onu. Çox istərdim ki, çox güclü Azərbaycan bəstəkarlı məktəbi yetişdi. Yəni, bunun üçün də bilmirəm, nə lazımdır? Elnara xanım yəqin tələbələrdə də deyil. Çox sağ olun, diqqətinizə görə. Sağ olun. Əziz qonaqlar, bu gün tədbirimizdə bir xanım, Sevil xanım, bütün bizim qərbi orasıdır ki, bütün tədbirlərimizdə həmişə iştirak edib, amma heç vaxt söz istəməyib və danışmayıb. Çox maraqlıdır ki, bugün deyir, tabi mənim, mənim də bir neçə kəlmə sözlə buyurun. Sağ olun, verəm. Allah, tüm oturanlar, valideynlərdir, tüm qonlardır, rəhmət eləsin, qara-qaradır. Kəp güzəl danışacağım. 1978-ci ildir. Qara Qarayev Moskvada 60 illik qeyd olunur. Qara Qarayev mənim yoldaşım onun həkimi idi. Doktor İsrafil, Sədər mənim baxıb və qədər tanıyırsın. Deyir, doktorsuz mən heç yerə getmərəm. Çox tanışmışım. Ya da ben çoxmuşum. Heç yerə getmərəm. Deməli, onu yola salırıq. Heydər də, Cibutatski də Heydər Əliyev deyir, doktor, bizə qara qalaba etkəyəcəm. O da götürür buradan, Kremlovski balnici, zəng vurur. Uşu skor pomuş gözləyir, xəstədə xıçı. Skor pomuş gözləyir, çatay kimi Moskvaya bunu oturdururlar, düz balnici. Çaykovka adına zaten 60 ilin qeyd edirdi, onsuz. Çünki onu bu ujasın sudan, ona bir şey oldu. Все, да, это республика. Бу бир. Икинчи. Ал хэштадынчи илди, мэли, постоянно мэн вилошмды, хэр дэйгэ дзэйн вурут, доктор, без вас я не могу. Доктор, сэн, ага мэн, мухтар. И ал хэштадынчи илди, мэли, иранини чарылар бунын янына, консультация. Yoldaşım da oturur, başlıyız da özdürlər. Bu, deməli, yazır reseptlər, baxır bu həkimlə. Boşlar gəlmir reseptlər. Deyirdi, çıxır gedir o da, o da. Bir 10 dəqiqə sonra zəmir, doktor, skor ömrünəm, yatok vas xaçu. Gəlir, deyir ki, qarməlim, siz dediniz, dedilər, profesoru çağırmış o İranda. Deyir, doktor, bəyəm. Profesor, sabunu da versə biz gələyik. Bax, bunları istəyirdiniz, siz biləsiniz. Allah hamısına rəhmət eləsin. 82-ci ildə də hamımız yola saldılar. Mən sədim qəzeti gətirim, orada lap qabaqda mənim oğlum 5 yaşında idi onu yola salanda. Demək istəyirəm, çox axırı üçün ayaqla getdi, filarmoniyadan axırı üçün. Özdə ki, Heydər çıxdı, qayıtdı ki, qohumları, adamlar gəlsin. Arvad itlə oturmuşdu, öz üstürəm sizə, durmadı. Biz gəldik. Səhnəyə yolunda halalını verdi, məhkəlmə şəhadətini dedi, sonra yola saldı. Allah razı olsun. Allah razı olsun. Sağ olun. Məclisimizdə bir qonağımız da var. Kırımdan gəlir. Həbib Məhəllə.
Amma Həbib müəllim artıq bir neçə dəfə deyim, son zamanlar bizim tədbirimizə iştirak edirsiniz. Buyurun Həbib müəllim. Azərbaycan. Bizimki də öyrəşdir. Çox sağ olun. Həmişə yerəndim mən sizə. Şəhərdir ki, mən əvvəllər də Həbib müəllimin dəvətinə həmişə gəlmişəm. Rəsin aləm birisi oldu. Mən heç sənə yəqin ki, qəbul eləmirlər. Və səhv danışıram, və zarsı danışıram. Amma bugün gördüm ki, ziyalılarımız, Sərvar müəllimin kəyənləri da qorulurlardı. Çox ciddi məsələlərə toxunmalısınız. Az dediniz, amma çox ciddi məsələlərdir. Söhbət Azərbaycan mədəniyyətinin bugünkü durumundan gedir. Hələ mən deyirəm bunun həmlərindən. İndi işə də gətirdi ki, mən 20 ildə o Kırımda Azərbaycan radiosunun redaktoruyam. 21 ildən biraz vaxt, ondan da artıqdırdı. Bu illər ərzində 200 verdi şəhərə getdi sərdarmalım, bu cümlədən başqa muğam olmağa. Siz orada o muğam verilişlərində olurdu, həmsiyyəniz üçün iştirak edəndə. Mən orada oldum, onların hamısından müsahib almışım. Nazım İbrahim, o Nadir müəllim, Səkinəsi var. Hamısı müsahib edirik muğam haqqında, onlar da getdi, elə kasetlərə gətirdim, verdim. Siz onda deyəsən, getmişiz xaricisi. Orada yox, orada. Deyəsən, dördüncü muğamda. Mən onda Amerika'ya getdim. O dördə sonra. Şumalların müziliyi ilə bağlı. Orada olmadınız. Yəni bu müsahibələr efirə gelir. Bilsiniz, məqsəd belədir. Mən də müəlliməm, mən jurnalist də deyirəm. Müəllim kimi başa düşürəm ki, Azərbaycan mədəniyyətinin həvləri çox var. Hava su qədər lazımdır. Bizim mədəniyyətlə tanıyırlar. O nefti qoyun bir tərəfə, hara gedirəm Kırımda, Ukrayna ərazisində soruşuram Azərbaycanı hansı cəhətdən tanıyırsınız. Ya bazarın adı deyirlər, ya da deyirlər sizə nefdir. Mədəniyyətə biz nə bax onlara təbdil edəcəyik. Amma onu deyim ki, mən Kırımda o telestudiyada jurnalistlərlə belə söhbət zamanı deyirəm ki, sizə Bakıdan nə gətirəm? Onlar veriş aparırlar. Birinci qara-qara evladı çəkirlər. Onun deyir, simfonik musiqilərini gətirir bizə. Yaxşı ki, deməli, Musiqi Akademiyasında Gülnaz xanımı işləyir, prorektor. Bir 20 il o mənə həmişə dayaq durur. Nə vaxt gedirəm, özlə bilir nəyə gəlir. Həbim məllim, gəl disiqdən sayıc, o yəqə gedir, yığır o əməkdaşları, gəlirsin həbim məllim, kasetləri, ədəbiyyatı. Gətirirlər, dökülür babama, yığıram. Çox böyük köməkdir. Amma bunu tutaq ki, telestudiya Azərbaycan televiziyasında başa yerlərdə eləmirlər. Bir adət olub, o Sovet dövrünün bu yazışmalarını bunlar hələ bundan əl səhməyiblər. Get, ərzə yaz sədirə, sədir buna qol səhsin, apar ver şöbəyə, şöbə orada kasetlərini seçdin, versin. Buna da bir ay vaxt gəlir. Bilirsiniz, bu süründürməsini hələ də biz bu yaxamızı para bilmirik. İsi bunlardır. Bunlar o məmur, mən biraz mədəniyyətdən qıraq, o məmur heçə başlayacaq. Deyəsən, bunların beynlərini pey basır. İnsanın qarını pey basır da. Amma beynləri pey basanda bu çox dəhşət olur. Hələ mən indiyə qədər bilmirdim ki, Elnarə xanım nə üçün bu qədər mübariz olur. Mən indi dərk edəm. Deyəm, o qara qarayıb onun tərbiyəsini olur. Mən onun həyatı ilə biraz özəl illərdir, onun mahnılarını orada edirə bilirəm. Birinci növbədə əsgər marşı. Onu deyir ki, Ukrayna mənə təqdim edəndə dünya müsabiqəsinə, deməli, müharibə mövzusunda Kırımda hədəf olan Azərbaycanların orada tarixini mən araşdırıb, onun müsabiqənin biri də o kasetin biri oldu, diskin biri oldu, Elnarə xanımın əsgər marşı. Bu, bizim indiki əskərlərimizin, o müharibədə həlak olan əskərlərin marşıydı. Bunun, nə bilim, niyə səsləndirmirlər? Elə bilən ki, çox belə əzəmətli bir marşıdır. Onu da boydum efirə, o da getdi. Bəlkə də buna görə də o dünya laureatı adının alınmasında, bax, bunlar böyük rol oynayır. Dünya laureatı, beynəlxalq laureat, medal. Qara Qarayevin mən kasetlərini əlbəttə apardım, verdim. Telestudiyanın əməkdaşlarını onlar veriş hazırladılar. Hazır kasetlər də veriş hazırladılar, verdilər dedilər.
Qara Qarayevin adı orada çox hallanır. Sonra gəlir, Müslüm Mollamaya bunlar yaxşı tanıyırlar. Onu da efirindən aparmışam. Bakı Azərbaycan haqqında o mahnıları ilə. Ondan sonra Üzeyir Hacıbəyov haqqında veriliş getdi, bir yarım saatdır. Rusiyada da getdi. Mən Üzeyir Hacıbəyovun müzeyində olmuşam. Materiallar çox, onların hamısını verdim ekran. Alçıqada da görüş zamanı orada bunu versinlər. Məlumlər evində onu təqdim edədim. Bunların hamısını ekrə veririk. İndi bir məsələ mənə çox ciddi düşündürür. Bahiş edirəm, siz buradasınız, bir də Elnara xanım kitabınızı. Siz daha çox yaxınsınız o dövlət adamlarına. Sizin də siz olduğunuz düşürdü Nizami Kinoteatrın arxasında Qara Qarayevin, Qara Qarayevə qoyulmuş o üçkəyə taşınmışdı. Ama diqqətlə baxırsınız. Çünki mən həmişə o xalq qəzəti oradadır, o qəzətdə mənim çıxışlarım olur. Jurnalistlərlə onu da gedirik çay içməyə. Mən heç baxmırdım, onlardan biri mənə saxladı, dedi, həmin mənim, bax. Qara Qarayevin, onun deməli, onun abidəsində bir diqqətlə bax. Mən baxdım, bağışa mən elə bir ki, xəstə bir uşaq beşikdə yatıb, yan üstə belə çevrilib qalıb. Yaxşı, bu heykəl, bunun bu abidəni kim qoyur burada, onun milliyyəti kimdir? Nə üçün, bax, belə qoysaydı, bax, bu formada qoysaydı, dərd yarı idi. Əzəmətli heykəl lazımdır ona Bakının mərkəzində qoysun. Bilirsiniz, bunun xaricdən indi çoxlu adamlar gəlir Azərbaycana, Bakının özünə gəlirlər. Onlar birinci növbədə maraqlanır Azərbaycanın mədəniyyəti. Mən bu işlədiyim yerdə bilirəm, hamısı maraqlanır. Bizə gətir Rəşid Bey Qudovuqdan, Müslüm Ağabeyin qəsətlərini, Qara Qarayevin əsərlərini. Gəlirlər, maraqlanırlar, gecə görə bunların abidəsi haradadır, muzeylərə gedib baxırlar. İndi siz gedəndə o diqqətlə baxın, görürüm. Biz baxmışıq, Fikrət Əmirovun da abidəsində baxmışıq. Ancaq neyə bilərik? Bunlar yüksək dövlət komissiyasında təqdim olunur. Onların açılışı çox yüksək səviyyədə olur. 1 milyon dollar xarşıdan. Məşhur bir nağıl var Avropada, bilmirəm, Grimm qardaşlarının nağılıdır ya. Orada kralın yeni paltarı, anladırlar kralı ki, sənə üçün çox bağlı parçadan paltarı verir. Və hamısı bir əla, əla, heç kim cəsarəti çatmırsın. Axırda bir uşaq deyir ki, baxın, kral lütfdür. Lütfedəni görə buna paltar giyindirir. Heç birimiz onu deyə bilmirik, çünki ən yüksək adamların adı odur. Və açılışı da ən yüksək səviyyədə olub onları, o heykəlləri. Ona görə onu necə deyim, vicdanı da qalsın, kim də onları verir. Görünür onlar, onların o əsərlərini oxumuyorlar. Sən heykəli qoyanda mənə elə gəlir ki, mən də o, bilmirəm bu sahəni. Onun əsərləri ilə tanış olmaq lazımdır, onun daxili aləmini orada işlandırmaq lazımdır. Görünür ki, o xəbərsiz bir adam gedib onu qoyur. Çox sağ olun. Sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Allah sizi qorusun. Siz kimi bu xalqın mədəniyyətini, mənəviyyatını orada qorursunuz, təbliğ edirsiniz. Sizə uzun ömür, sizə can sağlığınızı girəm. Dəyərli qonaqlar, mənim əzizlərim, əgər icazə versəniz, daha sizi yormayaq, tədrimizi yekunlaşdıraq və bütün qonaqlarımıza da xahiş edirəm, o, yəni çay süfrəmiz var. Elxan müəllim çay süfrəsi arxasında oxusanız burada. Orada çay içəyirsə, necə olar? Yaxın, burada o, indi oxusun. Bir dənə doxsun. Yaxşı, buyurun. Çıxış eləmir oxuyur. Sözüm var mı? Yox, indi oxuyursun. Doğruda. Oxusun, hamımızın arasında. Yox, oxusun, sonra söz verir misin? Yox, orada. Əsas insanlar tanışdı. Nəzərə alar, Verxan bəyim. Siz bir dəfə deyir ki, həmişə... Siz oxuyub, yox, siz iləşdirin. Mən siz sonunda ışıq satmışsınız. Mən istəyirəm dəstək verin. Birinci o danışılan bu söhbətlər gelir məndən deyirsən. Gözəl bir redaksiyada işdir, Kırımda, Yanbursiyada. Razı olmağına baktım, böyürüşlər görür. İndi dənə sual verirəm, olarsa sual verin. Bir saniyə vaxtınız alır. Sizə bir şey Azərbaycan kömək edir ki, orada fərqləmək istəyirsiniz. Yox, elə bir şey yaptırır. Yox.
Buyurun, buyurun. Siz okuyun. Biz sonra da. Ben bilirim. Erkan Bey, kara kara yata. Hüseyin Acbey'e gelende. Allah'ın rahmet etsin. Bütün nesli, sağ olun, marmak olmalı. Hüseyin Acbey, kem be kem gezeyim. Gençlere aktarıp, sesler aktarıp ki o kadar kimse olsun, yan olan olsun. Bir ve bir gezi, bütün kentleri hamsın. Kentleri aktarıp, Hüseyin Acbey. Öz basayım. Bakın, bu kardeşimiz de o işin. Baba sevgilisi, buyur. İcaza verir mi? Tezir. Ramazı var. Arzu. Arzu ile iki her şeyi yapıyoruz. Arzu ile iki her şeyi yapıyoruz. Allah gözünü beşiğini sözünü al yanar saatini yarım saat ileri gelsin. 12'de, 12'de. Yani hamımızı davet edirik. Çağlar Babalı kitabını təqdimatı olacaq burada. İmkanı olan, vaxtı olan xayiş edirəm iştirak eləsin. Saat 12, 12 yetər. Milli qəhrəmanlara həsr olmuş kitabdır. Əkbər Məlim. Saat 12, bəsin. Hə, 12 yaxşıdır. Təzə kitab. Yox, 11 deyə bilərik. Yox, yox, yox. Həmçəki vaxt deyilirəm, buranı kim bilir? İki, iki yaxın. Şərbə gibi dersin bu. Ya, ya, bilsin niye? Yok, yok, söz danıştık daha. Subota istirahat günüdür. Günün o parçalamayak da. Yaxşı, başka. Yok, şekil çektirir kardeşim. Bu, her işe bizden böyle bir eline var. Tabii ki bu da çözülüdür. Her bir tedbirin sonunda biz bir katire şekil çektiririk. Ve bilirsiniz ki, bilirsiniz ki, İndi şükür Allah, hər hansı bir tədbir mövzusunu asıl olmayaraq, indi çox böyük bir rüsat alır sosial şəbəkələrdə. Yəni, bunu niyə adım çəkdim? Yəni, keçirilən bir hər bir tədbirimiz həm kitabxanamızın web saytində, həm Facebook səhifəsində daimə işıqlandırılır. Təbii ki, indi Mədəniyyət Nazirliyinin Mədəniyyət Gazetinə, Mədəniyyət Az Jurnalına və digər yerlərə də biz bunu göndərəcəyik. Və ən əsası çox böyük hörmət bəslədiyim Zəhəngiz xanım Azərtaz vasitəsi təbii ki bir geniş şalım özəm. Hamınıza, öz adımdan, kollektivimiz adından hamınıza dönə-dönə təşəkkür edirəm. Vaxt ayırmışsınız, bilirəm hamınızın işiniz var. Bilirəm Elnara xanımın, Sərdar müəllim bəlkə də gün ərzində bir 5 ilə dəvət edirlər, mən bunu dərk edirəm. Və bizə vaxt ayırdığınız üçün yenə hamınıza təşəkkür, hörmət və ehtiram bilirəm və hamızdan xahiş edirəm, amma bir sıcaq çayımızı siz sonra edirəm. Şəkil çəkdirəm bir xatirə. Narad olmayın. Yox, yox, yox. Tez elə, tez elə. Narad xanım, bir yanım burada.
tez. Ay yatırıyor bu tezine tez. Biraz tez eler. Telefonu bağla çekin. Ay şu tez ele de hocam ne yapayım? Şu oyuncu ya. Bunu da yandırmak da var.